Yaxşı, bəy, sözün sözü. Mən sənə saydım, saydım, bəy deyirəm. Odur ki, bax, bu prosesləri... Sən ol, gədə. Yaxşı da, dayın. Rauf Arifoğlunun aparıcılığı ilə yayımlanan dərin təhlil verilişində dava düşüb. Belə ki, proqramda qonaqlar çox dərinə gediblər. Keçmiş baş nazir Pənah Hüseynlə, politoloq, ASTV-nin ictimai-siyasi proqramlar redaksiyasının baş redaktoru Tofiq Abbasov arasında mübahisə yaranıb. Mübahisə sonradan davaya çevrilib. Tofiq Abbas Pənah Hüseynə hücum edərək ona zərbələr endirməyə başlayıb. Rauf Arifoğlu yayımı dayandırmağa məcbur olub. Üç tərəfli bəyanatlar var. Onlara çox böyük təsir olacaq. Çünki orada biz bilirik ki, 10 noyabr və 11 yanvar. Bəli, bəli. Mən onu sizdən onu soruşacağam. Hə, bax onların orada Ermənistan Azərbaycan orada bir söz işlətdi. Dedi ki, dedi biz post müharibə reallıqları ilə bağlı çox dərin fikir mübadiləsi apardıq. Prezident necə? 5 saatı yox. Bəli, hə. Ki o əsas məsələdir bizim üçün və onların hamısını biz artıq nəzərdə tutmuşuq. Və ona görə bizim üçün ən əsas, mən bayaq ona görə deyirəm ki, Azərbaycanın dövlət maraqları Səməd bəydir bunu deyir, Səməd müəllim. Bizə hər şeydən üstündür. Olar bəy. Biz, biz başqasına... Həm də Səməd bəydir də. Neyə ehtiyat edirsən bəy sözündə? Yaxşı, sözün sözü. Mən sənə saydım, saydım, bəy deyirəm. Odur ki, bax, bu prosesləri... Sən ol, gədə. Yaxşı da, sən indi bax... Olmadı, Pənah bəy, olmadı. Niyə? Yaxşı, olmadı, çox xahiş edirəm. Pənah bəy, Pənah bəy. Pənah bəy, xahiş edirəm. Pənah bəy, ayıb olsun. Ya, olmadı bu, vallahi olmadı.